Bakıda Azərbaycanın milli qəhrəmanı Albert Ağarunovun heykəlinin açılışı olub. Açılış mərasimində Azərbaycan Müdafiə Nazirinin müavini Kərim Vəliyev, İsrailin Azərbaycandakı səfiri Dan Stav, Dini Qurumlara İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Şuşa rayon icra hakimiyyətinin başçısı Bayram Səfərov, Azərbaycan Respublikası Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranlara Təşkilatının Dağ Yəhudiləri Dini İcmasının, Albert Ağarunovun ailə üzvləri, millət vəkilləri və digər qonaqlar iştirak ediblər. Albert Ağarunovun heykəli Bakının Nərimanov rayonu ərazisində milli qəhrəmanın adını daşıyan küçədə ucaldılıb. Albert Ağarunovun heykəlinin müəllifləri heykəltaraşlar Rahib Qarayev və Zami Qırzayevdə qeyd edək ki, Albert Ağarunoviç Ağarunov 1969-cu il aprelin 25-də Bakının Əmircan qəsəbəsində anadan olub. O 8 may 1992-ci ildə Şuşa uğrunda gedən döyüşlərdə şəhid olub. Bizdə 215 dənə milli qəhrəman varsa, onların hamısına həsr olunmuşdur bu heykəl. Görüb biz bu heykəlin əsas yaradıcılarına da minnətdaram. Əsas bizim yəni heykəltaraşlara, sonra bu Nərimanovun icra başçısına ki, bizə bu təşkilatı da çox kömək elədi. Ən böyük minnətdarımı bizim baş komandam, bizim prezidentimiz İlham Əliyevə bildirmək istəyirəm ki, bizi qaziləri, bizim veteranları yaddan çıxartmır, şəhidləri yaddan çıxarmırlar. Azərbaycan tolerantlığında, Azərbaycanın bugünkü tolerant modelində mümkün olan bir möhtəşəm idi. Möhtəşəm bir abidənin Azərbaycan torpağında Yəhudi əsilli milli qəhrəmana bu cürə hörmət, izzət ancaq Azərbaycan torpağına xas olan bir ənənədir.